Ət-Təhrim Qadağan Suresi Mədinədə nazil olmuşdur. 12 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Ey Peyğəmbər! Niyə Allahın sənə halal etdiyini, bal yeməyi və zövcə ilə yaxınlıq etməyi, and içməklə özünə haram edirsən? Bununla yerinə yetirilməsi daha münasib olan bu işi tərk etməklə zövcələrinin razılığını arayırsan, Allah bağışlayan və rəhmedəndir. Şübhəsiz Allah belə yerlərdə andlarınızı geri götürməyi sizin üçün qoymuş və caiz etmişdir ki, əksini etsəniz, kəffarə verəsiniz. Allah dini və dünyəvi cəhətdən həmişə sizin mövlanızdır, haminizdir və O hər şeyi biləndir və hikmət sahibidir. Və yada salın, bir zaman Peyğəmbər zövcələrindən birinə bir neçə mətləbə aid olan bir sözü gizlində demişdi. O qadın onu, o sözü Peyğəmbərin digər zövcəsinə xəbər verdiyi də, Allah Peyğəmbəri onun xəbər verməsindən agah etdi. Peyğəmbər onun faş etdiklərinin bəzisini zövcəsinə izhar etdi və bəzisindən vaz keçdi və ona, zövcəsinə bu barədə xəbər verdikdə o dedi, bunu sənə kim xəbər verdi? Peyğəmbər dedi, o hər şeyi bilən və hər şeydən xəbərdar olan Allah mənə xəbər verdi. Əgər siz ikiniz sirri faş edən və onu eşidən Allaha tövbə etsəniz, çox yaxşı olar. Ona görə ki, qəlbləriniz haqdan dönmüşdür. Əgər ona, Peyğəmbərə qarşı bir-birinizə kömək olsanız, belə isə bilin ki, şübhəsiz Allah özü, Cəbrail və möminlərin əməli salihi onun köməkçiləridir və bunlardan sonra ona mələklər də arxadılar. Əgər o sizə təlaq versə, ola bilsin ki, Rəbbi sizin yerinizə ona sizdən daha yaxşı zövcələr. Allaha təslim olan, mömin, itaətkar, tövbəkar, ibadət edən, oruç tutan dul qadınlar və bakirə qızlar versin. Ey iman gətirənlər, özünüzü və ailənizi yanacağı insanlardan və daşlardan ibarət olan oddan qoruyun. Onun, o odun başında Allahın onlara verdiyi əmrdən boyun qaçırmayan, əmr olunanı yerinə yetirən, danışıqda, əxlaqda və əzab verməkdə sərt, daş qəlbli və cüssədə və iradədə qüvvətli mələklər durmuşlar. O gün deyiləcəkdir, ey kafirlər, bu gün üzr gətirməyin. Siz ancaq dünyada etdiyiniz əməllərə görə cəzalandırılırsınız. Yaxud o əqidə və əməllərin eyni ilə təcəssüm olması bu gün sizin cəzanızdır. Ey iman gətirənlər, Allaha xalis bir tövbə edin. Ümid olunur ki, Rəbbiniz sizin günahlarınızı örtsün və sizi evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə və bağlara daxil etsin. Elə bir gündə Allah Peyğəmbəri və onunla birgə Allaha iman gətirənləri xar etməz. Onların nuru, dirilmək məkanı olan qəbirdən haqq hesab mərkəzinə qədər önlərində və sağ tərəflərində hərəkət etməkdədir. Deyərlər, ey Rəbbimiz, bizim nurumuzu tamam kamal et və bizi bağışda, sən hər şeyə qadirsən. Ey Peyğəmbər, kafirlərlə və münafiqlərlə cihad et və onlarla sərt rəftar et. Onların qalacaq yerləri cəhənnəmdir və ora necə də pis bir dönüş yeridir.
Allah kafir olanlara Nuhun zövcəsini və Lutun zövcəsini məsəl çəkdi. Onlar bizim bəndələrimizdən olan əməli salih iki bəndənin kəbini altında idilər. Bu qadınlar öz ərlərinə nifaq vasitəsi ilə xəyanət etdilər və onlar ərləri o iki qadından Allahdan gələn əzabdan heç bir şeyi azacıq belə dəf etmədilər və ölüm anında onlara deyildi: Bərzəxin oduna daxil olun. Qiyamət günü onlara deyiləcəkdir: Daxil olanlarla birgə siz də əbədi oda girin. Və Allah iman gətirən kəslər üçün Firavunun zövcəsini məsəl çəkdi. O zaman o demişdi: Ey Rəbbim, mənim üçün öz yanında, öz cəlal və rəhmətinin yaxınlığında cənnətdə bir ev tik. Mənə Firavundan və onun əməlindən nicat ver. Məni zalım qövmdən, onun sarayındakılardan və millətindən qurtar. Habelə, öz namusunu, iffətini qoruyan İmran qızı Məryəmi də məsəl çəkdi. Biz ona öz ruhumuzdan, bizim iradəmizlə vücud tapan ruhdan üfürdük. İsa onun bətnində yarandı və Rəbbinin kəlimələrini vəhy olaraq peyğəmbərlərlə danışdıqlarını və onun səmavi kitablarını və lövh-ü məhfuzunu təsdiq etdi və o, Allaha itaət edənlərdən idi.